Xırdalan şəhərinin tam mərkəzində panorama birbaşa Heydər Parkı dəyərli izləyicimiz, musiqi məktəbi, əsas yol görürsünüz 119 nömrəli marşrut, şəhərə gedən marşrut 20 yanvar, Əcəmi, Şamaxınka. Əsas yol Heydər Əliyev prospekti, Abşeron City yaşayış kompleksinin binaları. Xırdalanda tam mərkəzdə 60 kvadrat 2 otağa düzəlmə bir dənə gözəl mənzil tapmışam sizlərə. Kupçalı. Keçək bir dənə giriş hissəsinə tanış olaq. Evin əsas giriş hissəsi buradır. İsti sistemi kombiri 16 mərtəbəli binanın yerləşir 6-cı mərtəbəsində. 2 sürətli lifti, suyu, qaz, işığı, bir sözlə bütün kommunallar mövcuddur dəyərli izləyicimiz. Burada bir dənə belə boş yer var, görürsünüz, kladovka kimi istifadə edə bilərsiniz. Evin artıq əşyalarını yığa bilərsiniz. Evə daxilində sağda yerləşir hamam və sanuzel, bütün aksesuarlarla təchiz olunub qaydasındadır. Burada yerləşir mətbəx. Təmir, yəni dəyərli izləyicimiz, orta təmirlidir, yəni Yevro təmir deyir. Yəni yüngülvari aboylara ehtiyacı var, yəni dəyişə bilərsiniz. Burada da yerləşir yataq otağımız. Evdə görünən bütün əşyalarla birgə satılır bu gözəl mənzilimiz. 60 kvadratdır. Bir dənə də geniş səliqəli qonaq otağımız var. Gəl eyvanda bir dənə göstərək. Geniş bir dənə eyvanı var. Bu mənzilimizin panoraması nə üçün deyir, dəyərli izləyicimiz. Bax, oturursan burada qəşəng dostunla, qohumunla, tanışınla, bir dənə qəşəng samovar yandırırsan, çay içəksə, birbaşa baxsan, musiqi məktəbi, Heydər Parkı, Xırdalanda tam mərkəzə. Bu şirin evin qiyməti 123 min manatdır. Kupçalıdır dəyərli izləyicimiz. Bir daha söyləyirəm, orta mərtəbə, orta blok. Xırdalanda tam mərkəzdə. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Bir dənə panoramanı göstər, sağollaşaq hamı ilə.